Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 15-i olan buraxılışı efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına nəzər salaq. Qarlı şaxtalı havada şərti düşmən hədəfləri məhv edildi. Türkiyə tarixində ən böyük hərbi təlim başa çatır. İran casusları 1-ci Qarabağ müharibəsi zamanı məlumatları Bakıdakı gizli radiostansiya vasitəsilə ötürürmüş. İran xəyanətinin detalları İTV Xəbərdə. Silah qaçaqmalçılığı yoxsa Fransanın hərbi dəniz qüvvələri İranın Yəmənə göndərilən silahlarını ələ keçirdi. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu qərbin konsulluqları bağlamasını ölkəsinə qarşı psixoloji müharibə adlandırdı. Amerika ve Batı bizim bu coğrafyada özgür, hür ve bağımsız olmamızı istememektedir. Huzur ve istikrar sağlamamızı, onların güvenine mazhar olmamıza tahammül edememektedir, istememektedir. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları Dövlət Katibinin enerji diplomatiyası üzrə müavininin müşaviri xanım Laura Loxmanı qəbul edib. Birinci vitse-prezident Mehriban xanım Əliyeva 2 fevral Azərbaycan Gəncləri Günü münasibətilə rəsmi Instagram səhifəsində paylaşım edib. Azərbaycan gənclərinə təbriklərini çatdıran Mehriban Əliyeva paylaşımında qeyd edib. Qoy hər bir gəncimiz öz uğurları, qələbə və nailiyyətləri ilə xalqımızı hər zaman qürurlandırsın. İTV xəbərə baxırsınız. Türkiyənin Qars şəhərində Azərbaycan da daxil olmaqla 17 ölkənin hərbiçiləri döyüş təlimi keçirir. Bu, Türkiyənin tarixində ən böyük hərbi təlimlərdir. Bugün qış təlimi 2023-ə yekun vurulacaq. Ən son məlumatları İTV xəbərin Türkiyə üzrə müxbiri Ramin Hüseynov təqdim edəcək. Salam Ramin, buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Səhər saatlarından başlayan qış 2023 təlimləri artıq sona çatmaq üzrədir. Qeyd edim ki, təlimlər Qarsda şəhid Gizim İlhan Hanlı adına hərbi poligonda keçirildi. Səhər saatlarından havanın sisli, dumanlı və güclü qar yağışı olması səbəbindən təlimlərdə F-16 təyyarələrinin iştirakı sual altındaydı. Lakin günorta saatlarında havanın düzəlməsi səbəbindən elə ilk olaraq F-16-larla başladı təlimlər və şərti düşmənin hədəfləri ilk olaraq F-16 təyyarələri vasitəsilə məhv edildi. Daha sonra isə artıq tank bölükləri və xüsusi təyinatlı qüvvələr əraziyə daxil oldu. Qeyd edim ki, 3 saata yaxın çəkən təlimlər ərzində hava şəraiti yenidən dəyişdi və hazırda olduğumuz bu saatdə, bu dəqiqələrdə havanın kəskin pisləşməsi səbəbindən və qar yağışının güclənməsi səbəbindən biz olduğumuz məntəqədən təlimlərin aşağıda getdiyi ərazi vizual olaraq görə bilmirsək də artıq təlimlərin son akordları belə deyik vurulub və təlimlər haqqında da bir məqamda xüsusilə qeyd etmək istərdim ki, F-16-ların hücumundan sonra Türkiyənin yerli istehsalı olan bəzi Türkiyə müdafiə sənayesinin istehsalı olan silahlar da sınaqdan keçirildi. Çünki bu təlimlərdə əsas məqsədlərdən biri də müxtəlif tipli qoşun növlərinin birlikdə fəaliyyətinin təşkil olunması ilə yanaşı, həm də qoşunların inventarına daxil olmuş yeni silah inventarlarının da sınaqdan keçirilməsi idi. Azərbaycan tankçıları da bu təlimlərdə özlərini yüksək səviyyədə nümayiş etdirdilər və T-90 tanklarımız təlimlərdə avangard ilk sıralarda yer almışdı. Hələlik bu qədər. Təşəkkür edirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda əməkdaşımız Ramin Hüseynov idi və İTV Xəbərin növbəti buraxılışlarında təbii ki, bu hərbi təlimlərlə bağlı sujet olacaq. Bizim isə xəbər buraxılışımız davam edir. Çətin relyefli və dağlıq ərazilərdə dislokasiya olunan Azərbaycan ordusunun hərbi hissələrində istənilən hava şəraitində xidməti döyüş fəaliyyətinin təşkili məqsədi ilə zəruri tədbirlər həyata keçirilir. Mühəndis qoşunlarının digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyəti nəticəsində təxliyə yollarının daim işlək vəziyyətdə saxlanılması, avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz və fasiləsiz hərəkətinin təmin edilməsi məqsədi ilə cari ilin yanvar ayı ərzində Kəlbəcər, Laçın və Daşkəsən rayonları istiqamətində ümumilikdə 3600 kilometrədək yol qar örtüyündən təmizlənib. Azad olunmuş ərazilərimizdə mühəndis təminatı üzrə tədbirlər plana uyğun davam etdirilir.
İran casusları 1-ci Qarabağ müharibəsi zamanı Bakıdan gizli radio stansiya vasitəsilə məlumat ötürürdülər. Bunu Trendə müsahibəsində dediyin qurumlarla İş üzrə Dövlət Komitəsinin sədr mavini Səyavuş Heydarov bildirib. O həmçinin əlavə edib ki, 1-ci Qarabağ müharibəsi dövründə İranın hərbi müşahidəçiləri hansı hərbi hissələrə, strateji məntəqələrə gedirdilərsə, qayıtdıqdan bir neçə gün sonra həmin yerə qəflətən ermənilər tərəfindən hücumlar edilirdi. Səyavuş Heydarov araşdırma zamanı Bakıda 8-ci mikrorayonda İran hərbi müşahidəçilərinə aid gizli radio stansiyanın aşkarlandığını da vurğulayıb. Fransanın hərbi dəniz qüvvələri Oman körfəzində İrandan Yəmənə göndərilən minlərlə avtomat, pulemyot və tank əleyhinə raket daşıyan gəmini ələ keçirib. Məlumata görə Fransa hərbi gəmisi Yəmən sahillərində silah qaçaqmalçılığında şübhəli bilinən gəmini saxlayıb. Fransızlar 3000-dən çox hücum tüfəngi, 500 000 patron və 20 tank əleyhinə idarə olunan raket aşkar ediblər. Qərb ölkələrinin Türkiyədəki konsulluqlarını bağlaması ölkəmizə qarşı psixoloji müharibədir. Bunu Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu 2022-ci ilin yekunlarına dair yığıncaqda bildirib. Səbəb, ötən gün Böyük Britaniya, Niderland və Almaniyanın İstanbulda terror təhlükəsini əsas göstərərək bu şəhərdəki baş konsulluqlarını bağlaması olub. 1923-də gerçekleştiremedikleri, Kurtuluş mücadelesinde gerçekleştiremedikleri hala içlerinde kalmış büyük bir planın bir parçasıdır. Amerika ve Batı bizim bu coğrafyada özgür, hür ve bağımsız olmamızı istememektedirler. Bu kadar açık ve nettir. Ayaklarımız üzerine durmamızı istememektedirler. Müslüman coğrafyaya, Türk coğrafyasına, Orta Doğu'ya, Orta Asya'ya, Balkanlara huzur ve istikrar sağlamamızı, onların güvenine mazhar olmamıza tahammül edememektedirler, istememektedirler. Kırım'ın Sivastopol şəhərində tikintidə yanğın baş verib, hadisə nəticəsində 8 nəfər həyatını itirib, 2 nəfər yaralanıb. İstintak idarəsinin verdiyi məlumata əsasən fəhlələrin ölümü ilə bağlı cinayət işi başlanıb. Misirdə isə xəstəxanaların birində yanğın baş verib, nəticədə 4 nəfər həyatını itirib, 32 nəfər isə yaralanıb. Hadisə yerinə çoxlu sayda yanğın söndürən və təcili yardım maşınları cəlb olunub. Hazırda nəzarət altına alınan yanğının baş vermə səbəbi məlum deyil. Hörmətli tamaşaçılar, sıradakı iki xəbəri şərhsiz təqdim edirik. Yoxdur, artıq gəlmir. Bunlar son vaxtlar apteklərdə alıcılara əczaçılar tərəfindən verilən cavablardır. Xüsusilə uşaqlar üçün istifadə edilən qızdırma salan dərmanları tapmaq müşkülə çevrilib. Kəskin respirator virusların yayıldığı bir vaxtda narahat olan da təbii ki, valideynlərdir. Əczaçılar isə həkimlərin təyin etdiyi həmin dərmanın yerinə əvəzləyicilər təklif edir. Bu isə bir çox hallarda tələb olunan dərmanın əvəzini vermir. Bəs mövcud vəziyyət nə ilə əlaqədardır? Əməkdaşlarımız mövzunu araşdırır. Bir gezliyək. Qızdırma dərmanı yoxdur. Biz əsas Nurofen dərmanı istifadə edirik, stropunu. Yəni, apteklərə gedirsən, heç bir dərman yoxdur. Plusda qiymətlər aşırı dərəcədə qalxıbdır. Lazım olan dərman aptekdə tapmaq olmur. Yəni, bundan qabaq qohumumuzun uşaq xəstə idi, qızdırma dərmanı tapılmırdı.
Yani daha bunun artıq ne deyə bilərəm ki? Son günlər apteklərdə bəzi dərmanları tapmaq necə deyərlər müşkülə çevrilib. Xəstələrin işini çətinləşdirən bu kimi hal özünü daha çox uşaqlar üçün nəzərdə tutulan qızdırma dərmanlarında göstərir. Əczaçılar isə söz gedən dərmanların olmamasını müxtəlif cür izah edirlər. Depoda bəli, olan problemdir. Yəni az-az yadır. İndi bir nəfər, iki nəfər hamısına çatmır da. Yəni ümumi tələbat çoxdur. Son vaxtlar qıtlıq olur. Yəni arada verirlər limitlə, bir günlə bir verirlər. Olur ki, gəlmirdi. İndi hal-hazırda bugündən etibarən depolara verilir. Yenə də limit olaraq verilir. Tapılmayan dərmanlarla bərabər qiymətlərin artması da insanları narahat edən mövzulardandır. Antinhisar və İstihlak Bazarına Nəzarət Xidmətinin rəis müavini Elnur Bağırov isə qiymət manipulyasiyasının qarşısını aldıqlarını və qiymətləri tənzimlədiklərini deyib. Azərbaycan Respublikasında dərman vasitələrinin qiymətləri tənzimlənir. Tarif qiymət siyasəti, tarif qiymət şurası tərəfindən və burada bəlli bir tənzimləmə prosesi var. Qiymətlər tənzimlənən şəraitdə rəqabət əksər hallarda olmur və qiymət manipulyasiyası halları azalmış olur. Dərmanların ölkəyə gətirilməsi və satışını həyata keçirən şirkətlərlə də məsələyə aydınlıq gətirməyə çalışdıq. Dərmanların idxalı ilə məşğul olan şirkətlərdən bildirildi ki, qıtlığın əsas səbəbi bu kimi preparatların ölkəmizə limitli şəkildə gəlməsidir. Bu isə bir daha ölkəmizdə dərman istehsalının nə qədər vacib olduğunu daha da aktuallaşdırır. Gələcəkdə dövlət qulluğuna seçim zamanı səriştə modeli tətbiq olunacaq. Bunu Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Mələkə Abbaszadə dövlət qulluğunun inkişafına dair keçirilən müzakirələrdə deyib. Qurum sədri bildirib ki, dövlət qulluğunda səriştə modelinə keçərək bu model əsasında seçim aparmaq daha məqsədə uyğundur. Həmçinin dövlət qulluğunda çalışan insanların fəaliyyətini bu model əsasında qiymətləndirmək günün tələblərinə cavab verir. Hazırda ölkədə dövlət qulluğunda çalışanların 18% 30 yaşa qədər olan şəxslərin təşkil etdiyini deyən Məlikə Abbaszadə, həmçinin buraxılış imtahanlarını kompüterlə keçirilməsi imkanlarına da aydınlıq gətirib. Qəbul imtahanında da bu tendensiya var ki, biz müəyyən imtahanları kompüter-based imtahanlarına keçirmək, amma biz başlayırıq bunu yüksək səviyyəli imtahanlardan, misal üçün doktoranturaya qəbul imtahanından, sonra magistratura qəbul imtahanında biz əvvəlcə kompüterdə aparılan imtahanlara keçəcəyik və sonra yəqin ki, belə ardıcıllıqla biz daha kütləvi imtahanlara. Amma onu da deyim ki, təbii ki, buraxılış imtahanlar ən kütləvi imtahanlardır. Onları yalnız kompüterdə keçirmək yəqin ki, gələcək 5 ildə mümkün deyil. İTV Xəbərin növbəti buraxılışı saat 18:00-da efirdə olacaq. Nəzərdən qaçırmayın.